Ne var idi orada? Kızın adı neydi? Çalışıyor. Əməkdar artist Mətanət İskəndərli ilə keçmiş gəlini Canana arasında qalmaqal bitmək bilmir. Bu dəfə Canana Mətanət İskəndərlini oğlu Kərimi ikinci dəfə evləndirməyəcəyini deməklə yalan danışmaqda ittiham edib. O Instagram hesabında paylaşım edərək bunları yazıb. Hər kəs deyir təsadüfatdır. Verilişdə də elə deyib. Amma bilin ki, mən heç nəyə yalan danışmıram. Kərimlə son danışığımızda özü dedi ki, elçi gedirik. Mən də dedim, Allah xoşbəxt eləsin. Ancaq balalarımı ögey anaya verməyə görə həyata gətirməmişəm. Qaytar mənim uşaqlarımı. O isə dedi ki, onlar heç mənə lazım deyil. Hakim özü ilə qərar verdi. Dedim ki, o hakimin mənimlə nə qərəzliyi var? Uşaqlar bu olanların şahididir. Tuncay telefonla danışığımızda dedi ki, onsuz da Ayseli qəbul edən deyiləm. O mənim anam ola bilməz. Xatırladaq ki, bu günlərdə onda görüşək proqramında qonaq olan Mətanət İskəndərli oğlu Kərimin ikinci dəfə evlənəcəyi ilə bağlı xəbəri təksib etmişdi. Bu haqda ilk xəbəri onun eks gəlini Canana Instagramda yaymışdı. Qeyd edək ki, Kərim birinci həyat yoldaşı Canana ilə oktyabrda rəsmi boşanıb. Məhkəmə hər üç uşağın atada qalması ilə bağlı qərar verib. Canana isə bundan narazıdır. Apellyasiya məhkəməsinə müraciət edib. O Mətanət İskəndərlinin uşaqları öyrədərək ondan aldığını iddia edir.